Ötən gün intihar edən tanınmış həkim ölkənin sabiq baş pediatri Nəsib Quliyevin özünü öldürməsinin səbəbləri haqda sensasion məlumat daxil olub. RTV Axaraza istinadən xəbər verir ki, ötən gün ailə istintaq orqanına dəvət edilib və Nəsib Quliyevin intihar öncəsi yazdığı məktubla ailə üzvləri tanış edilib. İddiaya görə Nəsib Quliyev intiharının səbəbi kimi hazırda məşhur klinikalardan birində işləyən xanımı göstərib. O xanımla bağlı hansı məsələyə görə intihar etdiyi isə açıqlanmır. Xatırladaq ki, Nəsib Quliyevin ailə üzvləri ilə münasibətləri soyuq olub. 73 yaşlı pediatr Abşeron rayonu Görədil qəsəbəsindəki bağ evində tək yaşayırdı. Onun uzun illərdir Ukraynada yaşayan oğlu ilə də heç bir əlaqəsi olmadığı bildirilir. Qeyd edək ki, Nəsib Quliyevin aprelin 24-də yaşadığı evdə intihar etməsi faktı ilə bağlı rayon prokurorluğunda cinayət məcəlləsinin özünü öldürmə həddinə çatdırma maddəsi ilə cinayət işi aparılır.